Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Biz hal-hazırda Neftçala rayonundayıq. Qönçə Səmədova kanalımıza müraciət edib ki, mən 2007-ci ildən bu sahədə torpaq almışam, bələdiyyənin sənədi var əlimdə. Lakin deyirlər ki, o torpaq sizə aid deyil, örüş yeridir. Qönçə xanım, danışın, bu torpağı neçənci ildə almışsınız? Necə almışsınız? Mən Səmədova Qönçə, Hacıağa qızı, Neftçala rayonunun Qırmızıkənd kəndində anadan olmuşam. 3 uşaq anasıyam. Mən də bu torpağı aldım ki, fərdi yaşayış evi tikmək üçün 2007-ci il 30 oktyabrda Neftçala bələdiyyəsindən. Lakin bu günə kimi hələ qaldı. Mənim ətrafımda, 3 tərəfimdə evlər tikilibdi. Mənsə bu illəri mart ayının 5-də Neftçala bələdiyyəsinə müraciət elədim, asan xidmətə müraciət elədim. Onlar göndərdilər 13 saylı Şirvan ərazi dairəsinə, oradan imtina gəldi. Hətta 2 gün Neftçala bələdiyyəsində dayandım, bunlar mənim sənədlərimi vermək istəmirdilər. Bildirirdilər ki, yox, ora örüş sahəsidir, təsərrüfat əhəmiyyətlidir, nə bilim, nədir, belə sözlərlə nəsə. Zülümlə 2 günə onlardan məcburən sənədləri alıb, asan xidmət avtobusu dayanmışdı orada 18 günlük, ora təhvil verdim. Nəhayət neçə aydan sonra məktub gəldi ki, bəs imtinadır. Bu yer güya təsərrüfat əhəmiyyətlidir. Amma mənim hər tərəfimdə evlər tikilibdir. Mən bu yeri sənədləşdirmək istəyirəm ki, kupçam olsun. Bəlkə bu sənədlərdə də 10 nəfərin imzası, möhürü, peçatı var. Bir-bir vərəqləyə bilərəm. Baxın, Neftçala bələdiyyəsindən Dadaşov, Əlisafa Dadaşov bələdiyyənin sədridir. İclasın katibidir, Şirəliyevdir. Bax, bunlar imzalayıblar. Sonra burada Bədəlovdur, İmanovdur, Əliyevdir, Rəhimovdur, Dadaşovdur. Bəzilərinin də adını oxuya bilmirəm. Burada bir 8 nəfərin imzası var, möhürü, peçatı var. Baxın. Qönçə xanım, bu ünvan necə gedir? Bu da Neftçala rayonu Rəsulzadə qəsəbəsi. Buradan 6 sot sizə torpaq. Rayon icra hakimiyyətinin memarlığın rəyi var, baxın. Torpağı kimdən almışsınız? Torpağı mən bələdiyyənin sədri Əlisafa Dadaşovdan almışam. Əlisafa müəllim nə deyir ki? Əlisafa müəllim qaçıb gizlənir. Bax, 15-i 10-cu ay 2007-ci il, 2007-ci il. Bu da rəy veribdir. Xəritə çəkmə. Rəy verib ki, burada ev tikə bilərsiniz də. Rəy veribdir, amma icazə alıb tikə bilərsən. Bax, bələdiyyənin sədri Dadaşov, Bədəlov, Torpaq Xəritə Çəkmə Komitəsi, Neftçala rayon bələdiyyəsi. Məktublarda icazəni kimdən almadınız göstərilir? Əgər icra hakimiyyəti, bələdiyyə, hər biri sənəd veribdir sizə. Kimdən deyəcək? Rayon icra hakimiyyətinə icazə almaq lazım idi. Bu da Neftçala bələdiyyəsinin sədri Əlisafa Dadaşov. Bu da torpağın layihəsi, cizgisi. Dövlət Torpaq Xəritə Çəkmə Komitəsi, Neftçala rayon şöbəsinin müdiri Bədəlov. Hansı qanunda göstərilir ki, 6 sot vətəndaşa torpağı örüş sahəsi olaraq verilir? Və bura kənd təsərrüfatı... Burada necə sizə mənzil tikmək üçün? O vaxtı mənə satıbdı 2007-ci ildə, ancaq öz şəxsi maraqları ucbatından kimlərlənsə əlbir olub, bağışlayın ifadəmə görə gözləyirdi ki, ya xan ölər, ya eşşək olar. Mən Bakı şəhərində yaşayıram. Yəni ki, bu yeri özləri zəbt eləsinlər, kiməsə versinlər. Ona görə də məni kupça çıxarış verməyiblər. Bax, bu səbəbdən də bu vəziyyətdə qalmışdır. Qönçə xanım, sizin yaxınlarınız hal-hazırda bir küçə arar olurlar buradan. Bəli. Öz doğmalarınız bu sahədə yaşayır. Bəli, mənim burada 2 bacım, 1 qardaşım yaşayır bu ərazidə. Ona görə siz gəlirsiniz. Hə, mən də ona görə gəldim ki, burada o 2 oğlum, 1 qızım var. Oğlumun birində heç olmasa fərdi yaşayış evi tikim. Buradan kimə müraciət edirsiniz, Qönçə xanım? Buradan müraciət edirəm. Hal-hazırda mən işi Şirvan məhkəməsinə vermişəm. Şirvan məhkəməsində ayın 20-sində məhkəmə keçiriləcəkdir. Mən bilirəm ki, dövlətimin hüquq mühafizə orqanları, məhkəmə orqanları doğru düzgün qərar verəcəklər bu işə baxıb. Oldu Qönçə xanım, yəqin ki, kanallarımız vasitəsilə səsinizə səs verərlər, dəyərli izləyicilər. Bura Neftçala rayonu Rəsulzadə küçəsidir. Qönçə xanıma deyirlər ki, sizin 6 sort torpaq örüş yeridir. Nə tər örüş yeridirsə bura, bax hər tərəf evdir. Hər tərəf bina, hər tərəf bax örüş. Örüş yeri ola bilərmi burada? Gör nə qədər evlər tikilib. Bu sahədə Qönçə xanımın sahəsidir. İzlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun. Leşməyən, kupçası çıxarışı olmayan torpaqlara sənəd verilsin. 2025-ci ilin axırına kimi. Özüm də tək anıyam, 70 yaşım var bu dəqiqə. Hal-hazırda ailə başçım yoxdur. Tək qadınam. Odur ki, mən uşaqlarımı yurt yuva eləmək istəyirəm. Dövlət başçısına, Mehriban xanıma müraciət eləyirəm. Sonra məhkəmə orqanlarına müraciət eləyirəm. Xahiş eləyirəm ki, doğru düzgün qərar çıxartsınlar, bu işdə mənə kömək etsinlər.